Uşaqlar, bugünkü mövzumuz 5-ci sinif ingilis dili kitabından səhifə deməli səhifə 81 olmalıdır, bəli. Səhifə 81 present progressive, yəni indiki davam edici zamanın təsdiqdə və inkarda işlənməsindən danışacağıq və deməli affirmative təsdiq deməkdir. İndiki davam edici düzəltmək üçün, davam edici zamanı düzəltmək üçün to be'nin formaları, yəni əmizar, sonra fe'l, sonra isə ing olmalıdır. Negativ hissələri özləri veriblər. Boş yerləri dolduracağıq. Burada get fe'li istifadə olunub. Yəni almaq, əldə etmək. Təsdiqdə işlədəcəyik burada. He's getting a shirt. She is getting a sweatshirt. It is closing now. Burada tübünə qoymuşlar, özümüz qoyacağıq. It is closing now. Deyir, indi bağlanır. Aşağıdakı deməli çalışmanı isə wear sözü, yəni geyinmək sözünü əlavə edərək cümlələr qururuq. Və burada baxın uşaqlar, deyir ki, wear-ı geyimlərlə istifadə edin və ingilis dilində adətən wear fe'li davam edici zamanda işlənir. İndiki davam edici zamanda, hal-hazırdakı zamandan danışırıqsa. İndi yazırıq ki, Mark mavi şort giyinib. Mark is wearing blue shorts. He's not wearing black shorts. Və burada X qoyublar, yəni deməliyik ki, o geyinməyib. Ingrid is not wearing a red və uşaqlar fikir verin ki, artikelda özümüz qoyuruq. A red t-shirt. She's wearing a red shirt. Bu qırmızı köynək geyinib. Burada da yenə inkarda verəcək cümləni. Emil is not wearing blue jeans. O ağ rəngdə cins geyinib. He is wearing white jeans. Cins sözü həmişə cəmdə olduğuna görə biz burada artikeldan istifadə etməyəcəyik. Anna burada təsdiqdə veririk cümləni. Is wearing white sneakers. Anna ağ spor ayaqqabı geyinib. She's not wearing black shoes. Qara ayaqqabı geyinməyib. Nick and Jordan are at Jackson's party. Nick və Jordan Jackson'ın şənliyindədir. What are they wearing? Onlar nə geyiniblər? Make sentences və cümlə qurun. Deməli, daha öncəki videoda biz danışmışdıq ki, Nick və Jordan telefonda danışırlar və onlar bir-birləri ilə nə geyinəcəklərini paylaşırlar.
Deməli, Nick eynəkli olandır və yazırıq. Nick is wearing Burada demişdi ki, qara t-shirt giyinəcəm. Şəkildə elə düşünün. A black t-shirt və qara pencək. And a black jacket. Qəhvəyi şalvar, brown pants və ağ rəng ayaqqabı and idman ayaqqabısı. White sneakers. Jordan ise Jordan is wearing mavi renk şalvar, cins şalvar, blue jeans. Mavi ayakkabı, blue shoes. Ve mavi t-shirt. And a blue t-shirt. Ve diğer sayfaya geçirerek match the sentences from 1 to 6 with the images from A to F. Birdən 6-ya qədər olan şəkilləri, cümlələri A hərfinə, F hərfinə olan şəkillərlə uyğunlaşdıraq. Deməli, A hərfi, birinci cümlələrə baxırıq, sonra şəkillərə baxaq. She's wearing a hat and glasses. O, papaq və eynək taxıb. A hat and glasses. B. Sonra she's wearing a skirt and socks. Yubqa və corab geyinib. Burada da 2. Sonra üçüncü cümlə. She's wearing a dress and glasses. O don və eynək geyinib. Bu isə A'dadır. Dördüncü cümlə. She's wearing glasses, eynək, a hat, papaq, jeans, cins şalvar yəni. And a top, yəni oğlanlarda t-shirt deyirik, qızlarda da top deyirik. Bu da oldu bura. Sonra she's wearing a jacket, jacket, jeans, cins şalvar and a hat. Bu da F'dir. Yes. Bu isə she's wearing black boots, qara çəkmə, a coat, palto and a black hat. Bu isə C. Deyir ki, sözləri düzgün sırayla qoyub, düzəldin, sözlər səhv verilib, biz düzəldib, düzgün sözləri yazmalıyıq. İkinci söz boots, dress, socks, coat, hat, skirt, glasses. Və üçüncü tapşırıq dinləmədir. Dinləməni qoşuram. Və dinləməni qoşarkən biz bilməliyik ki, hansı suala cavab verməliyik. Soruşur ki, who's Sergio's sister? Sergio'nun bacısı kimdir? Buna
Deməli, şəkil 1-dən baxacaq ki, hansı tapşırıq 1-dən baxacaq ki, hansı şəkil Sergio'nun bacısına uyğundur. Gəlin dinləyək. Hi, Carlos. It's Sergio. Hi, Sergio. Where are you? I'm waiting for you by the movie theater. It's opening now. Deyir ki, salam Sergio, mən səni deməli kinoteatrın yanında gözləyirəm və o indi açılacaq. I know. I'm sorry. I'm late. Deyir, bilirəm, bağışda gecikmişəm. My sister's meeting you there. Bacım orada səninlə görüşəcək. Your sister? Why? I don't Deyir, bacın niyə görə? know your sister. Mən sənin bacını tanımıram. I know. She wants to see the movie too. Deyir, bilirəm, o da kinoya baxmaq istəyir. Look, she has long hair. She's wearing a black coat and black boots with a Aha, deyir ki, onun uzun saçları var, o qara palto və qara çəkmə geyinib. Amma burada palto qara düşməyib, çox güman ki, printerdə olan xətadır da, yəni problemdir. Qara palto olmalıdır bu. Sonra qulaq asırıq. green dress. Ah, no, wait. She's wearing a blue skirt and a green top today. She's wearing a black hat. Is she looking for me now? Deyir, is she looking for me? Look for axtarmaq deməkdir. Deyir, o indi məni axtarır. Yes, she is. Deyir, bəli, She's in the cafeteria in o bufetdədir. the theater. Wait, Carlos, what are you wearing? I'm texting her to say where you are and what you're wearing. Deyir ki, dayan bir dəqiqə, Carlos, sən nə geyinmisən? Mən indi ona mesaj yazacağam ki, sən hardasan və nə geyinmisən? Are you wearing your glasses? Eynək taxmısan? No, I'm not. I'm wearing my jeans, a green shirt, and green socks. Aha, deyir ki, mən eynək taxmamışam. Deməli, yaşıl köynək, yaşıl corab geyinmişəm. Ah, and my coat, of course. So your sister, paltoda. is she waiting for me in the cafe? Deyir ki, və sənin bacın indi məni bufetdə gözləyir. Cafeteria? No, she's not. She's waiting for you by the library. Deyir ki, xeyr, səni bufetdə gözləmir, o səni kitabxananın yanında gözləyir. Okay. Gəlin tapşırıq eləyək. Deməli, hansı şəklə uyğun oldu? C. Picture C. Belə də yaza bilərsiniz. Picture C. Özləri picture yazıblar, o picture-a ehtiyac yoxdur daha. Yes. Və listen to the dialogue again and choose the correct answers. Deyir, yenidən dialoqa qulaq asın və düzgün cavabları qeyd edin. Biz artıq qulaq asmağımıza ehtiyac yoxdur, çünki qulaq astıq. Aha, birincinin özləri yazıblar, ikinciyə baxırıq. Sergio's sister is wearing, not wearing a hat. Amma geyinmişdir, she's wearing. Carlos is wearing, not wearing glasses, giyinməyib, eynək taxmayıb. Carlos is wearing, not wearing a coat. Deyir ki, paltoda geyinmişəm. Sergio's sister is waiting, gözləyir, not waiting for Sergio by the cafeteria. Deyir ki, Sergio'nu bufetin yanında gözləyir. Xeyr, orada library demişdi. Kitabxananın yanında gözləyirdi və Sergio'nu gözləmirdi. Carlos'u gözləyirdi. Okay. Complete the questions and the answers from the dialogue in the chart. Use the words below. Aşağıdakı sözləri istifadə edib cümlələri tamamlayaq. Aha, olacaq. Are you wearing?
your glasses, sən deyir eynəyini. Baxın, wear sözünü deyir, yəni 3 dəfə istifadə edə bilərik. Biz bir dəfəsini istifadə elədik. Is he wearing jeans? Aha, is she, burada olacaq, is she waiting? Sonra what are you? Bu isə uşaqlar WH question'ın suallarıdır. Deməli, yes no question düzəldərkən burada da I am wearing yazın. I am wearing, yes. Yes no question nə deməkdir? Bəli, xeyr sualları və ya ümumi sual cümləsidir. Ümumi sual cümləsi əmizarla başlayır. İndiki davam edici zamanda baxın buradakı kimi. Am, are, is bunlarla başlayır. Və onların qısa cavabları baxın belə olmalıdır. Bəlisi yes, şəxs əvəzliyi əmizar, xeyirsə no, şəxs əvəzlikləri görürsünüz, isim yoxdur. Ancaq şəxs əvəzlikləri ola bilər. Və to be-nin formaları əmizar, sonra isə not olacaq. Bunlara diqqət edin uşaqlar. WH question isə yəni sual sözü ilə başlayan suallardır. Sual sözü gəlir, daha sonra əmizar gəlir, sonra şəxs və ya mübtəda, isim də ola bilər burada. Sonra isə feil, üstəgəl ing. Aha. Və ona WH question-a uşaqlar biz bəli, xeyir cavabları verə bilmərik. Summativləri yazarkən bunlara diqqət eləməlisiniz. Bunlara yalnız və yalnız konkret cavab verməliyik. Məsələn, soruşur ki, sən nə geyinmisən? Cavab verir ki, I'm wearing my jeans. Mən cins şalvarımı, yaşıl köynəyimi və yaşıl corabımı geyinmişəm. İndi isə cümlələri yazaq. Birincisini özləri yazıblar, ikincisini yazırıq. Görürsünüz, X o deməkdir ki, cavab verərkən biz xeyr verməliyik. Aha, indi sual quraq. Deməli, ümumi sual cümləsi necə başlayırdı? Əmizarla başlayırdı. Julia təkdə olduğuna görə iz olacaq. Is Julia. Fe'limiz go-dur. Go-ya biz ing artırırıq. Going to bed. Və artıq sual cümləsi hazırdır. Deyir ki, Julia yatmağa hazırlaşır. Cavab verməliyik ki, xeyr. Xeyr vermək üçün no, vergül. Julia'nı biz şəxs əvəzi ilə əvəz edirik. İsim olmaz dedik. No, she. Sonra isə to be-nin forması və not. She isn't da yaza bilərsiniz. She is not da yaza bilərsiniz. Sonra deməliyik ki, o ev tapşırığını edir. She is doing her, biraz böyüdüm, homework. O ev tapşırığını edir. İndi bax, Tom və atasına sual verməliyik. Cəmdə olduğuna görə burada are işlədəcəyik. Are Tom and his dad. Bu oldu bizim mübtədamız. Are gəldi, xəbərin bir hissəsi, mübtədamız gəldi. Sonra play feilinə biz ing artırıq. Playing soccer. Soccer. İndi deməliyik ki, xeyr. Xeyr demək üçün no-nu yazdıq. Tom və atası cəmdə olduğuna görə onların əvəzliyi, şəxs əvəzliyi they-dir. Və sual are-la verilib, yenə də are istifadə edəcək və inkarda. No, they aren't. Onlar video oyunlar oynayırlar. They are playing video games. Soruşur ki, Carlos cins şalvar alır. Carlos təkdə olduğuna görə is istifadə edirik. Is Carlos. Yenə feilə biz ing artırırıq. Buying
jeans? Cavab verməliyik ki, xeyr. No, virgül. Carlos təkdə olduğuna və kişi cinsi olduğuna görə onu he əvəzi ilə əvəz edirik. No, he is not və ya he isn't. Belə də yaza bilərsiniz. Və indi buna cavab verək ki, onlar t-shirtlərə baxırlar. Onlar deyirəm he, o. He's looking at t-shirts. Sadəcə baxır. Window shopping edir. Deyir ki, Emma, Joe və Liz nahar edir. Burada cəmdə olduğuna görə yenə are istifadə edirik. Are Emma, Joe and Liz. Have feelinə ayıncı artırırıq. Ona görə sondakı E hərfi düşür. Having dinner. Cavab verək ki, xeyr. No, virgül, they aren't. Onlar nahar edirlər. Günorta yeməyi yeyirlər, yəni. They are having lunch. Okay. Və burada zaman zərflərini veriblər. İndi, right now, yenə də indi deməkdir. At this moment, hal-hazırda deməkdir. Bu zaman zərfləri ilə biz indiki davam edici zaman işlədəcəyik. Bu isə, bu tapşırıqda isə xüsusi sual cümləsi qurırıq. Sual sözü gəlir. What? Özünüzə uyğun suallar verin və cavablar verin. Gəlin bunun yanından yazaq. What are you wearing? Nə geyinmişsən deyir. Cavab verirsiniz ki, I am wearing məsələn a black top and grey shorts məsələn. Siz istənilən paltarı yaza bilərsiniz. Nə giymişsinizsə onu. Deyir, what is your teacher doing? Sualı qururuq. What yenə is. Your teacher təkdə olduğuna görə burada is olacaq. What is your teacher? Və fe'lə ayıncı artırırıq. Doing. Aha. Cavab veririk ki, she is teaching. O bizə məsələn qrammatikanı öyrədir. She's teaching us grammar. Aha, yenə sual sözü. What? Sonra your best friend təkdə olduğuna görə is. Your best friend. Friend. Doing. Now. İndi nə edir? Aha. Deyə bilərik ki, o indi futbol oynayır. He's playing soccer now. Bu qədər. Bu videoluk bu qədər. Sağ olun.